çalışmışım. Kahramanov Orhan'ın. Ben Orhan hakkında... Ben Orhan hakkında istəyirəm biraz kiçik məlumat verim. Orhan ikinci vətən müharibəsində şərəflə, ləyaqətlə, qəhrəmancasına canını, qanını bu vətənin yolunda qurban verdi. Bəli, Orhan ikinci vətən müharibəsində gedən döyüşlər zamanı Füzuli istiqamətində şücayətlik göstərərək yağı düşmən gülləsinə düş gəldi və qəhrəmancasına şəhadət zirvəsinə ucaldı və son dəfə uğrunda savaşdığı ana torpağa başın qoydu. Allah şəhidimizin şəhadəti mübarək eləsin. Burada uzaqdan, yaxından qonaqlar gəlib. Xüsusən hər zaman hörmət bəslədiyi şəhid ailələri, şəhid anaları gəlib. Onların qarşısında baş əyirəm. Allah səbrimizi versin. Hər zaman olduğu kimi məclisimizi Allahın mübarək kitabı ilə, Qurani Kərimlə açıqlayırıq. Açılışını eləyirik. Sözlərin ən alisi aləmdə Bismillahidir. Sözlərin ən alisi aləmdə Bismillahidir. Arif olsa dərk edər, aləm də Bismillahidir. Gəldi Qurani Kərim dünyaya Bismillah ilə. Surələr başında tac, görkəm də Bismillahidir. Qur'an-ı Kerim'de mübarek bir ayet var. Kur'an okunan zaman sükut edin. Belki rahim olurdunuz. Ben Kur'an okumağı için sözü veririm. Değerli kardeşim, Qari-i Kur'an, Hacı Rəşad Rəyyan kardeşim buradadır. Bütün şəhid anaları başda olmaqla
hamızı salamlayıram, şəhidin Allah'ın əllərindən, ayaqlarından öpürəm. Çox xahiş edərdim, əziyyət də olsa, şəhidimizin anası yaxınlaşardı bura. Öpürəmiz bura. Ana, əllərinizdən öpürəm, ayaqlarınızdan öpürəm. Allah sizlərə səbir versin, baş tartımızsız bizləri. Biz də Uğur Yol TV az saytının əməkdaşı olaraq dəyərli Raziyə xanım Kamil qızının fərqli fərmanla sizi tərtib edir. Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla döyüşərək şəhidlik zirvəsinə ucalan qəhrəmanlıq olan xalq qəhrəmanı fərqli fərmanı ilə tərtib olunur. Və Raziyə xanımın yazdığı şeiri sizə təqdim eləmək istəyərdim. Ana, bağışlayın, şeiri səsləndirməyə çox pis olmam. Həqiqətən də bu dəqiqə sizin yanınızda deyəmək mənim üçün o qədər həyəcanlı ki, mən birinci dəfədə şəhidin Allahın qarşısında belə çıxış edirəm. Yəni, bu da Raziyə xanımın adından sizin evladınızda olan bir şeirdir. Raziyə xanımın öz səhətində problem olduğuna görə bu məclisdə iştirak edə bilmədi. Mən onun adından sizə dərin ehtiramla baş sağlığı verirəm. Allah Orxan qardaşımıza rəhmət eləsin. Onlar bizim yerə düşmüş papaqlarımızı qaldırdılar. Biz bir qazi qardaşımızı deyil, bəlkə biz sizlərə nə vaxtsa unudacaq. Amma çalışaqın ki, heç bir şəhid ailəsini, heç bir şəhid anasını, heç bir şəhid atasını unutmayaq. Bu bizim vətəndaşlıq borcumuzdur. Hər zaman onların yanında olaq, hər zaman onları uca tutaq. Mən hər yerdə deyirəm bunu. Mən 22 yaşım olmağına baxmayaraq, mən hər zaman şəhid ailələrinin yanındayım. Hər zaman da şəhid ailələrinin yanında olacaq. Təşəkkür edirəm, çox sağ olun. Allah rəhmət eləsin, Allah məqamı mübarək eləsin. Çox sağ olun. Hoş gördük, əziz. Bugünkü bizim bu tədbirimizə atılan bütün şəhid anaları, şəhid ataları, hələ xüsus da Arzu xanım. Doğrudan da fərqli bir gün yaşayırıq. Bizim bugünkü Orxanın şəninə toplaşdığımız, yəni hər bir ananın, hər bir atanın qəlbində, ürəyində olan arzu, hansı ki siz bizimlə görüşdə dediniz ki, mən bu tədbiri bu kontekstdə hazırlamaq istəyirəm. Çünki mən ürəyimdə arzum vardı ki, Orxanıma gözəl bir toy eləyim. Amma necə etmək olar ki, onun ömür yolu, həyat yolu belə bir şərəfli zirvədə başa çatdı. Və mən düşünürəm ki, Qəhrəmanov Orxan elə onun başlanğıc familiyasından da başlayır qəhrəmanlıq. Sonu da həyatının cavan ikən, gənc ikən qəhrəmanlığına başa çatdı. Siz Arzu xanım, doğrudan da fədakar bir anasınız. Sizin böyütdüyünüz oğul, sizin tərbiyə verdiyiniz oğul vətənin ən ağır günündə, lazım olan anında Müzəffər Ordumuzun Ali Baş Komandanı möhtərəm cənab prezidentin çağırışına səs verərək bəziləri kimi kənarda qalmadı, qoşuldu bizim bu ordumuzun cərgələrinə. Necə ki, Qarabağ döyüşləri 30 il bundan qabaq başlamışdı və bu nəslin də, Orxan nəslinin də bir nümayəndəsi o dövrdə şəhid olmuşdu. Yəqin ki, onun da ürəyində bir əmi həsrəti, Erməniyə qarşı olan acı duyğuları onun qəhrəmanlığına, şəhidli zirvəsinə ucalmağında da bir rol oynadı. Doğrudan da bizim ordumuz hər birimiz üçün bəllidir. Biz bunu həmişə deyirik bütün görüşlərimizdə və həmişə də deməliyik. Çünki bizim millətimizin genetik kodunda biraz yaddaşımızda bəzi şeylər var ki, biz onu tez unuduruq. Və ona görə də hər bir fürsətdən istifadə edib biz bu qəhrəmanlarımızın və ölkəmizin bu 30 illik həsrətinə son qoyan 20 min əvvəlki dövrdə
3000'ə yaxın şəhidimiz isə 2-ci Qarabağ döyüşlərində, vətən müharibəsində şəhid oldular. Və biz onların xidmətlərin bir millət olaraq, necə ki bizim müstəqil dövlətimiz yaşayır, dünyamız yaşayır, biz bu xidməti heç vaxt unutmamalıyıq. Və onun bir bariz nümunəsidir ki, bugün Arzu xanım sizin dəvətinizlə mən hər zümrədən, ictimaiyyətin hər nümayəndəsindən burada insanları görürəm. Bizim kollektivimiz də buradadır. Hörmətli Bulqar müəllim, Yeni Azərbaycan Partiyasının sədri buradadır. Bugün bilirsiniz ki, iş günü deyil, çünki planlaşdırılmamış bir vaxtdır. Ona görə də daha çox insanların burada ilə iştirak eləməyə arzusu vardır. Amma yəqin ki, siz onu düzgün qəbul edirsiniz. Amma bugün dəvətlilər hamısı mən görürəm ki, bizim əziz şəhid anaları, başqa rayonun şəhid anaları, şəhid ataları burada iştirak edirlər. Sizin bu gününüzə, bu şərəfə yığışıblar. Nə qədər kədərli olsa da, amma bunun bir duyğusal olsa da, bir şirin anları da var ki, siz o qəlbinizdə yaşatdığınız hissi bugün reallaşdırırsınız. Onun özünün yoxluğunda olan bir dövrdə, amma həyat davam edir. Sizin övladlarınız var, sizin nəvələriniz var. İlə ona görə də belə həmişə dediyimiz kimi ayaq üstə bərk durmaq lazımdır, möhkəm dayanmaq lazımdır ki, siz o gələcək nəsilləri, o sizin övladlarınızı o xoş günündə həmişə yanında ola biləsiniz. Və Orxanı da biz heç vaxt bir millət olaraq tək Orxan bugün onun günüdür deyil, Orxandan çox danışırıq. Bizim şəhidlərimizin heç birini bir-birindən ayırmırıq. Hər birinin bu bizim qələbədə böyük payı var. Bəllidir ki, Ali Baş Komandanımız Cənab İlham Əliyev bu müharibənin əsas hansı vaxtda, nə vaxt, necə olmağını hamıdan yaxşı bildi və zamanında da o addımı atdı və ən böyük pay sahibi də Ali Baş Komandanımız və bizim bu şəhidlərimizdir. Dəyərli şəhid anaları, dəyərli şəhid oğulları, hər birinizi qarşısına başlayalım. Ceyhun dediyi kimi, bir şəhidimizin atası dedi, biz birinci Qarabağla döyüşdü qazımız. Qazının övladıdır, şəhid övladıdır, şəhid şəhid övladıdır. Bugün hər birinizin acılı olsa da deyəcəm, bizi qınayırlar, ola bilər, bizi haqlısı görərlər, gülürük, danışırıq. Amma elə deyil. Burada mənim hər kəsin bilmədiyi bir ana var, Əlimov Elvinin anası. Bu Əlimov Elvinin anasıdır ki, o qalxanlara xaric edib onu alqışlayayım. O, Azərbaycan ordusunun ilk dəfə səddi aşanda zabit olaraq özü oturdu tanka, özü həmən cəhbəni ilk yaranlardan Amidlə bir yerdə o yardı. Bizim bütün Azərbaycanın ilk yolunu o ananın övladı yardı. O ananın övladının bütün şəhadəti mən gözümün qabağında. Allah onu var eləsin. Siz bilmirsiniz, analar, biz sizə deyə biləcəyimiz sözlər yoxdur. O deyə bilə bilmərik. Ən böyük problem də bizim üçün. Birinci, ən böyük problem bizim üçün nədir? Cihon dediyi kimi, mənim dünən Gəncədə idim, analarla getmişdim, Lehbanana gedim. Orada şəhidlərin şəkilləri var. Orada şəhidlər vardı ki, mənim qucağımda can vermişdi. Amma bir qardaş deyir ki, tanımadığım bir insandır. Qardaş deyirsə, bir də isimliyini bilirəm, israfıl ol. Onunla mən onu bir ildən sonra tapmışam. O mənə deyir, mənim qoyma şəhidlərdir, gedim, qoyma. Amma bir insan üçün bilirsiniz bu nədir? Siz bunu ağlayacaqsınız. Amma biz bunu hər gecə yaşayırıq. And olsun bizi yaradan Allaha. Bizim gülməyimiz bütün cəhənnəmdir. Onlar cənnətini aldı, getdi cənnətə. And olsun Allaha, burada böyük zahidlər də var. Bilir ki, biz cəhənnəm yaşayırıq. Bizim nə gecəmiz, nə gündüzümüz var. Bizim üzül istəyirəm hamımızdan. Bizim ailələrimiz bizim yaşadığımızı bugün bilir ki, biz hər şey zəhərdir. Bu həyat deyil. Onlar o cənnətindədir. Cənnətdə analarını gözləyir. O anaları da gözləyir ki, o bu dünyadan, o birisi dünya, əməl salih, saf, əsil cənnət anası adı ilə gedəcək. Bugün qazilər adını deyəndə artıq yavaş-yavaş adam utanır deyək ki, qaziyə. Allahdan bir dənə arzum budur ki, qazilərə Allah insaf versin.
Hamı cinayet de tör edə bilərsən, qəza da elə bilərsən, problem de yaşa bilərsən. Ama bir şey düşünmək lazımdır ki, heç arada deməli diyorsan, onu eləyən de deməməlisən qaziyə. Qazi sözü çox ağırdır. Fahişim de budur, neçə vaxtı, burada ruhun arkadaşımız var, Ceyhun bilir, neçə vaxtı bu formanı giyinənlərə qarşı mən demişəm, deyilməyəcək. Formanı giyinirsən, burada duran bu qardaşlar kimi giyin. Biri krasovka, biri qara ayaqqabı, biri altından ağ köynək giyinib formanı giyinmə. Əgər sən əsl qazisənsə, sən əsl vətən uğrunda döyüşüb kişi kimi o bayrağa sahib olmusansa, sən onu elə giyinməli döyürsən. Axı sənin gözünün qabanda qardaşının qanadı ot bayrağıdır. Axı sənin qardaşın onu bayrağ üstünü öldü. Axı sənin qardaşın forma ilə getdi. Şəhidlərin çoxunu siz bilmirsiniz sanalar. Buradakı iştirakçılar bilir ki, çoxu hərbi formada dəfin olunur. Bilmediğiniz şeyler var. Ona göre de xahiş edirəm, ana olarak, bir vətəndaş olarak her birimizin borcudur. Kimisə her bir formasında normal görünmeyenler, deyin o mənim, o mənim balamın paltarıdır, onu düzgün giyin. Başka bizim ne isteğimiz var sizden? Allah bizi sizden ayırmasın. Analar bizden küsə de biz onlardan küsə bilməliyik, mümkün değil. Nətər birləşmişik, mən tanımırdım burada onları. Burada elə insanlar var tanımırdım, ama məclisdə görürük, bizi kim birləşdirdik. Bak o axan qardaşın qanı. Allah bizim qardaşlığımızı Allah elədi, neçə illərdən sonra Allah elədi. Hamı deyirdi ki, bizim dövlətə Qarabağda da getdi, ama heç kim düşünmürdü axı. Ama iki gün bundan qabaq mən, burada bəzi insanlar bilir, dayanmışdım hansısa bir bölgənin düz qabağında, deyirdim ilahi pəllər ticarəyə. Görən ne olacak? Hemen şey oldu. Səbirli olun. Cənab Prezident deyir, mən bilirəm hər şeyin nə vaxt vaxtı çatacaq. Bu yaxınlarda hamınız o gözlədiyiniz anı, o gözlədiyiniz məqamı da görəcəksiniz. Allah Azərbaycan ordusunu qorusun. Bizim evlatlarımız o qarda görüb nələr edəcək. Tədbir iştirakçılarını ürəkdən salamlayıram. Əziz Arzu xanım, əziz ana, bugün biz Orxan balamızın, qardaşımızın işığına toplaşmışıq, onu anırıq, onun doğum günüdür. Təəssüflər olsun ki, bugün Orxan cismani olaraq yanımızda deyil, amma onun ruhu bu salonda hər zaman sizin yanınızdadır, bizim yanımızdadır. Allah bütün şəhidlərimizin ruhlarını şad eləsin. Orxanın imzalında və bu cür qəhrəman evladların sayəsində biz bugün həqiqətən də Azərbaycan xalqı olaraq çox qürurlu bir dövr yaşayırıq. Şərəfli bir dövr yaşayırıq. Biz o günləri xatırlayırıq, baxmayaraq ki, ondan yarım etməsinə baxmayaraq, amma bu günlər hər zaman yəqin ki, hər bir Azərbaycanlının gözü önündədir, qəlbindədir və o zaman 44 günlük müharibə ərzində hər bir Azərbaycan vətəndaşı bir yumruq olaraq həqiqətən də öz rəhbərinin, öz Ali Baş Komandanının arxasında yanında oldu və məhz möhtərəm Prezidentimizin sayəsində və bizim bu qəhrəman yiğid evladlarımızın şücaəti nəticəsində o ordumuzun göstərdiyi o şücaət nəticəsində biz uzun illərdə həsrətində olduğumuz o işğal altında olan torpaqlarımızı mənfur düşməndən azad etdik. Və biz bu müharibə ərzində, vətən müharibəsi ərzində 3000-ə yaxın şəhid edirik. Bizim qazilərimiz var, vətən müharibəsi iştirakçılarımız var. Bugün burada baxıram ki, Orxanın döyüş yoldaşları da iştirak edir. Rayonumuzdan olan qazilərimiz və veteranlarımız da iştirak edir. Və biz bu il yarım ərzində hər zaman bir yerdə olmuşuq. Necə ki, xalqımız o birliyi müharibə dövründə nümayiş edətdirdi və ondan sonraki dövrdə də biz çalışmışıq ki, möhtərəm Prezidentimizin bizə bu birliyi ki necə qoydu, göstərdi, o biz birliyi qoruyub saxlayaq və daim
çalışmışıq ki, biz o şəhid ailələrinin yanında olaq və olmuşuq da və varıq da, o bizim bir vətəndaşlıq, insanlıq borcumuzdur və düşünürəm ki, bundan sonraki dönəmlərdə də nə qədər də uzun müddət keçmiş olsa belə, biz hər daim bu əziz ilk qəhrəman evlatlarımızı böyük ehtiramla anmalıyıq, anacıyıq, çünki bugünkü günümüzə görə biz onlara borcluyuq. Əziz şəhid anamız, əziz şəhid anamız, valla bugünkü gün bizim üçün çox çətindir. Çətin olduğu qədər də asandır. Asan olduğuna görə ki, bizim evlatlarımız heç var bu əniyyət. Valla müəyyən tədbirlərdə oluram. Biz gerek özümüzü elə bir səviyyədə aparaq ki, elə bir yerdə məqam tutaq ki, yəni hamı bizə hörmət eləsin. Allah'a şükür ki, Azərbaycanımızda bu günləri əlinə paltar giyən hər kəs yəni bizə hörmət edir və eləməlidir. Birbaşa bu. Bu biz. İkinci də ki, bugünkü tədbiri qurduğuna görə, bugünkü tədbirdə iştirak edən bütün valideynlərə, bütün atalara, analara Allah'tan səbir diləyirəm. Hansı qardaşlarımıza da Allah'ın ömür versin. Onlar bu dərd, bu səhv elə bir şeydir ki, bu keçici bir şeydir. İnsan, mən 7 vaxtı rəhmətli Əliyyən Əliyevlə qoruşmuşam da sakincində. Özüm də qazıyam. İndi 4 günlük müharibə bizim gördüklərimiz işlərin üstündən xəcəm. Yəni bizim görə bilmədiyimiz işləri bizim balalarımız görür. Allah hamısına ruhu şad eləsin. Qazılarımıza Allah ömür versin, Allah qarası dəvdən. Həmişə ürəyimizə biz möhkəmliyi versin. Allahdan sizə səbət edirəm, Allahdan. Nəhə ki, sizə öyrə özümə də. İndi daha yuxum çəkilib yata bilmirəm, o gəlir ki, mən vəziyyətdə olan insanlar yaxşı başa düşürəm. Allah razı olsun, Allah səhvələrdən də razı olsun, başdakı yerlərdən Allah razı olsun. Hamıza təşəkkür edirəm, Allah razı olsun. İlk öncə bu məclisi təşkil edən hər kəsə öz minnətdarlığımızı bildiririk və bu məclisi təşkil edənlərin simasında Sulaxanı rayonunda və Xətai rayonunda da məclisləri təşkil edən Sulaxanı rayon icra hakimiyyəti və Xətai rayon icra hakimiyyətində zəhmətini itirməmək olmaz. Bayaq qardaşımız dedi ki, qazi, vurulan qazi qardaşının görüb çarəsiz qalıb kömək eləsə özü də vurular. Əslində, kömək eləməyə cəhd göstərirdik, sadəcə bilmədik neyliyək. Çünki, bax, o əsr çarəsizlik odur, yanında vurulan qardaşını bilməyəsən necə kömək eləyəsən. Çünki tibdən anlayışın yox, həkimlikdən anlayışın yox, yanındasan, amma çarəsizsən.